Əl-Əsər. Axşam çağı surəsi. Məkkədən nazil olmuşdur. 3 ayadır. İsm-i ləhir-rəhmanir-rəhim. Bağışlayan və mərhəban Allahın adı ilə. Vəl-əsr. And olsun əsər vaxtına ya əsər namazına ya islamın zühur etdiyi və Quranın cəmiyyətə təqdim olunduğu əsra yaxud vəd olunmuş mehdin ilahi hökumətinin zühur dövrünə ki innal insana lafi hus şüpəsiz insan ömrünün azalması puç olması və nəfsi istəklərinin və şeytanın ona qalib gəlməsi baxımından ziyan içindədir. İlləlləzīn əmənənu və əmilu ssəlihāti və təvāṣəbəl-həqqi və təvāṣəbəl- yalnız iman gətirib salih əməllər edən bir-birinə haqqı sabit doğru əqide və əməlləri və vəzifələri yerinə yetirməkdə səbri tövsiyə edənlərdən başqa